Hörmətli izləyicilərimiz, hər vaxtınız xeyir olsun. Deməli, Arendaz kanalının izləyiciləri, şəxsi tikili evə gəlmişik. İki sot torpağın içərisində inşa edilib, tam kuxcalıdır, tam paket. Sənət alınıb hazır vəziyyətdə əldədir. Hətta ipotekayla da sahib ola bilərsiniz. Gözəl bir təklifdir. Deməli, Xırdalan şəhərində yerləşir, yaxşı quru bir ərazidə yerləşir. Gözəl bir ərazidə yerləşir. 5 nömrəli məktəbə çox yaxın bir ərazidəyik hal-hazırda. Həyətinə belə deyək, 3 maşın sərbəst şəkildə daxil etmək mümkündür. Operator zəhmət olmasa evin çöldən ümumi görünüşünü göstər. Evimizin belə bir üst fasad görünüşü var. Dəmir barmaqlıqlar vurulubdur. Yerdən 3-4 daş kürsülüdür. Gördünüz bu pəncərə, mətbəxin pəncərəsidir. Digər dəmir barmaqlıq vurulan pəncərə, qonaq otağının pəncərəsidir. Özəlliklərindən biri də odur ki, hörmətli izləyicilərimiz, evin 4 bir başına keçmək olur. Operator, siz elə buradan göstərin. Evin 4 bir tərəfinə keçid etmək mümkündür. Baxın, hətta belə də keçmək olur. O birisi yan hissəsinə də keçid etmək mümkündür. Evin ümumilikdə yaşayış sahəsi 130 kvadrat metrdir. İçərisindən danışıram, 130 kvadrat metrdir. 2 sotda inşa edilib, 3 avtomobil daxil edilə biləcək həyəti qalıbdır. 5 sayda orta məktəbə yaxın bir ərazidə yerləşir Xırdalan şəhərində. Qiymət barəsində də irəliyən dəqiqələrdə məlumat verəcəm sizə. Giriş darvazasıdır bura. Giriş darvazasıdır. Həyətində xudumani ağac əkmək üçün belə səliqəli bir yer ayrılıbdır. Palmadır gördüyünüz kimi. Qızıl güllərdir. Alma ağacıdır. Və çox geniş həcmli də eyvanı var. Biz də baxdıq ikinci mərtəbədən. Xırdalan şəhərində mülkünüzü satmaq istəyirsinizsə, bizimlə əlaqə saxlayın. Buradan da həmçinin, siz gəlməsəz də olar. Buradan da həmçinin evin yanına keçməyə, 4 bir başına keçmək olur həqiqətən. Bizdə əslində belə alıcılar çox gəlir ki, evin 4 bir başına keçib baxmaq üçün belə bir ev olsun. Bu da həmin evdir, hal-hazırda ipotekada yararlıdır, kombisi də var. İpotekada yararlıdır, tam paket kupça alınıb əldədir. Çox vaxt itirmədən keçəyin evin içərisinə. Qiymət barədə də evin içərisində sizə məlumat verəcəm. Deməli, sol tərəfdə yerləşir bizdə qonaq otağı, ikinci mərtəbə qalxan pilləkanlardır. Gördünüz, bu qapı sanuzeldir, bu qapı mətbəxin qapısıdır. Başlayalım qonaq otağından. Gəl operator qardaş. İki sotun içərisində bugün üçün çox münasib qiymətlə satışa çıxarılıbdır. Zalı haradasa var 17-18 kvadrat metr. Kombi radiatorlarını görürsünüz. Şəxsi tikilidir evdə bir müddət əvvəl yaşayış olubdur. Görürsünüz, pəncərələr, karitsizli pəncərələr seçilibdir. Böyük şəbəkə pəncərədir qonaq otağında. Pəncərələr asılıb, lüstralar var. Bizi İnstagramda, Facebookda, TikTokda, YouTubeda, yəni Arendaz kanalında izləməyə davam edin. Geç göstər. Hər gün belə gözəl həyət evləri, bina evləri çəkib kanalımızda yayımlayırıq. Mətbəxi də çox gözəl ölçüdədir həqiqətən. Mətbəxin də pəncərəsi həyətə açılır. Baxın, görə bilərsiniz, baxa bilərsiniz. Mətbəx mebeli, uzmanı bir mətbəx mebeli var. Xırdalanda mülkünüzü satmaq istəyirsinizsə, bizə müraciət edin. Keç zəhmət olmasa, sağınızı yerdə göstər. Bizə müraciət edin, gələyin. Yerindəcə baxalım, satışımda sizə yardımcı olarım. Nömrələrimiz var ekranda. 055 306 97 57 077 402 69 89 Hər ikisində WhatsApp aktivdir. Hər zaman nömrələrə cavab verilir. WhatsApp-la da yaza bilərsiniz.
zəng də vura bilərsiniz. Bizdə olan evlər nağdı pul şəkildə satılır. Kredit yolu ilə evimiz yoxdur, hörmətli izləyicilərimiz. Çox təəssüflər olsun ki, kreditlə evimiz yoxdur. Yataq otaqlarından biridir, ikinci mərtəbədəyik hal-hazırda. Evimiz ümumilikdə 4 otaqdan ibarətdir. Boşadaşla dikilib, kupçası alınıb, hazır vəziyyətdə əldədir. Sizə dövlət ipotekası ayrılıbsa, ipotekayla da sahib ola bilərsiniz. Digər bir otaqdır. Pəncərlərinin qarşısında heç bir maniyə dayanmayıbdır. Bizdə satışda hər büdcəyə uyğun evlər var, hörmətli izləyicilərimiz. Hər büdcəyə uyğun evlərimiz var. Bizimlə əlaqə saxlayın. Əgər Xırdalanda ev almaq istəyirsinizsə, bizimlə əlaqə saxlayın. İndi bir otaq da burada görürük. Baxın, görürsünüz. Ev şəxsi tikindi, geniş həyəti var, evin dörd bir başına keçid etmək mümkündür. Qiyməti 128 min manatdır. Gələn videolarda görüşərik, salamat qalın.